söz xiridarı, avazı ilə sevilən və seçilən meyxana ustadı Vüqar Əbdülov ilk dəfə bu haqda danışdı. O, bəzi meyxanaçılara iradını bildirdi. Bəzilərinə isə meyxanada yenilik deyib meyxananı körləyənlərə, nəysə, sizi intizarda buraxmaq istəmirəm. Ən yaxşısı, sürətə baxsanız, özünüz hər şeydən xəbər tutacaqsınız. İki meyxana ustadı toqquşdu. Vüqar Əbdülovun Balali ilə bağlı bu açıqlaması gündəm oldu. Sevilən, seçilən meyxana ustadı, söz xiridarı Vüqar Əbdülov sükutu pozdu. O, üzünü kameramıza tutub həmkarlarından danışdı. Meyxana deyirsənsə, meyxana dey. Oxuyursansa, artıq meyxanadan çıxartdınız onu. Orada sənə uğur qazandırırsa, orada sənə pul qazandırırsa, orada sənə lazımsa elə. Mən ona heç kim heç nə demir. Sadəcə o meyxana meydanları ki olur, əsasən toylarda, səhnələrdə. Orada icazə ver sənin tərəf müqabillərində sənlə bərabər onu deyə bilsinlər. Yəni, mən onu demişdim, yenə deyirəm, ad çəkmədən. Bugün çox əladır ki, bir neçəsi özünə məxsus yol götürüb, çəkilib qırağda. Yarım saatlik 40 dəqiqəlik çıxış edirlər toylarda və yaxud restoranlarda, haradasa. O ilə mənim işim yoxdur. Meyxana sənətinin birinci şey oldu ki, tamaşa verməlisən. Sənətə yeniliklər gətirən sənətkar bugün meyxananı körləyənlərə toxundu. Mən yeniliklərin əleyhinə deyiləm. Əslində, bu sənətə yenilik gətirənlərin birincisi mən olmuşam, birincilərdən mən olmuşam. Meyxananın qanunları var özünün. Yazılmış və yazılmamış. Qəbul etdiyimiz qanunlar ki var. Onları yəni, kobuz şəkildə pozmaq olmaz. Heç kim toya bizi müğənni kimi çağırmır, aktör kimi çağırmır və yaxud da akrobat kimi çağırmır, rəqqas kimi çağırmır. Deyilə meyxana deyənlər gəlsin. O meyxana deyənlər də zəhmət çəksinlər, o meyxana sənətini hörmət eləsinlər. Yaxşıların həmişə qardaşı olur, 5-6 aydan sonra 40 yaşı olur. Ağıl yoxdur, nu? Vüqar Əbdülov açıq danışdı. Görün, hansı məsələnin üstünü açdı. Mən heç vaxt rəqib axtarmamışam özümə. Mənim rəqibim olub Elçin, mənim rəqibim olub Ağa Mirzə, Məşəd Baba. Yəni, mən onlarla o vaxtlar meydan bölüşmüşüm. Bir iki adam var ki, mən onlarla deyəndə ləzzət edir. Bu tamaşadır. Yəni, bir meydan tamaşasıdır. İki nəfərin, üç nəfərin, dörd nəfərin ifasında. Sən burada meydan eləməlisən. O tamaşanın içində ləzzət edir, canlı olaraq baxanda. Gəl, icazə verməyək ki, bizim tanımadığımız, heç bələd olmadığımız, toy yiyəsini tanımadığı bir meyxanası gəlib oturub mənim yanımda, mənimlə söz desin və mənim qazandığım puldan buna da pay düşsün. Mənim aldığım alqışdan buna da pay düşsün. Bunun üçün mərhələlər keçmək lazım. Sənə elə gəlmir ki, qocaldıq biz, həyatın hər ləzzətin aldıq biz. Maraqlı günlərimiz olub sənə, gör neçə illər yola saldıq biz. Əbdülov sonda məsləhətindən də qalmadı. Zərgərlərlə qızıl satanların içində də zərgər deyirlər. Müqayisə eləyəndə belə şeylər ki, müqayisə edirlər, zərgərlə qızıl satanı müqayisə eləmək düzgündür, onlar tamam ayrı-ayrı. Bu da sənət aləmində öz şəksi, öz yeri olan söz xırdarı, meyxana ustadı Vüqar Əbdülovun maraqlı açıqlamaları.